Məsələn, bir qeyd elədiniz ki, o rus əsgəri ilə erməni uşağının şəkli də... O uşaq deyil, onlar onu elə təqdim edirlər ki, erməni qızı sarılıb rus əsgərindən, yəni imdad deyilir, türklər gəlir... Yəni, xilas eləmək məqsədində uşaq şəkli kimi verirlər ki, gör rus əsgərini xilas gəlir. Əslində qalsa, o son vaxtlar Zahar bəy dediyi kimi, Rusiya sülhməramlarının o biabırçı davranışları, hərəkətləri sanki o heykəllə unisondur. Yəni, o birisi necədir? Uyğunluq təşkil edir. Bilirsiniz, nə qədər biabırçı hadisələr olur. Başqa, məsələn, şöhrət xiyabanı qoyublar. Nevskinin, deməli, Aleksandr Nevskinin heykəlini gətiriblər, Xocalıda qoyublar. Aqaraş, Aleksandr Nevskini apar San Petersburgda, nə bilim, Kubuşırda, apar Kaliningradda qoy da. Nəyə gətirmirsən Xocalı? Və sən ümumiyyətlə, sən nə fikirləşirsən, sən hansı müddətə gəlmirsən? İlman Bağlar o sözdə elə belə demədim. Mən sizə tam səmimi demək istəyirəm ki, Putin Azərbaycan siyasi hərbi rəhbərliyini aldadıb. Və aldatmaqda davam edir. Baxın, görüntülənləri, foto görüntülər, video görüntülər yarandı. Xocalı aeroportuna Mi-17, deməli, çox profilli helikopterləri gətiriblər. Qardaş, başa düşmürəm mən. Sən bölgəyə sülh yaratmaq üçün gəlmirsən. Bura Əfqanistan deyir, bura belə deyək, hansısa bir döyüş bölgəsi deyir. Sən gəh baxca tikirsən, gəh, nə bilim, min hoqqadan çıxırsan, indi də vertolyotları gətirib. Deyirsiniz, get-gedə tamam başqa məsələlər var. İndi bu, mən hadisələrdən uzaqlaşmamaq üçün bugün baş verənləri dünən kiminə müzakirə edirdi? Macronla müzakirə edirdi, Fransa prezidenti ilə. Fransa prezidentinə deyir ki, sən narahat olma, mən burada hər şeyi nəzarətə salam. Elə deyir də, Putin elə deyib Macrona. Və bugünləri ilk sən kimə oldu? Bizim canım qonşumuz oldu, rəisi ilə müzakirə elədilər və bu məsələyə, deməli, belə deyək də, müzakirə elədilər ki, nə baş verir. Əslində, 2x2 qədər asan bir məsələdir ki, hamı bilir ki, nə baş verir. Hamı da gözəl bilir ki, bu məqsəd nədir? ATƏT-in Minsk qrupu adlı bir bədnam, bir, belə deyəm deyək, o BİVET qurumu diriltmək istəyirlər. Dünən bəyanat verdilər.